Amma indi Orxan 27 il ana nədir bilmədin. 27 il ana nəvazişi görə bilmədin. Nə baş verdi, nə oldu, necə olmalıydı, niyə belə oldu deyə bilmərəm. Bu həyatdır. Bəlkə belə olmalıydı, bəlkə bu cürə baş verməliydi hər şey. Amma 27 ildən sonra onu söyləyə bilərəm ki, Allah səni istəyir. Allah hər zaman bizi istəyir. Allah insanı rəhbət Allah səni istəyir və Gözlerinden mi göz?
çəkinəcəyim var? Sən bu qədər zülümlər çəkmisən. Sən kimdən çəkinəcəyim var? Gözün görsənməsin. Çəkinəcəyim var, var indi əslində. İndən belə çəkinməsin. Mən ondan bir oğul kimi xahiş edirəm ki, yəni deyəcəklərini desin. Boş ver onların hamısını. Sənin indi qardaşın da var, ərin də var, atan da var, hər şeyin var. Hamısı var, hamısı. Gör bunlara bax. Sənin qanın, canın 27 ildən sonra ekspertlərimiz danışsın. Deyir ki, mən bir nənə istəyirdim. Mən nənə arzulayırdım. Deyir, istəyirdim mənim nənəm olsun. Deyir, maşallah. Allah sizi indən bir ayırmasın. Çox tərbiyəli. Gəl sizdən bir şəkil çəkdirin belə. Tablosu və tamamlanmış bir ailə tablosu. Hər iki tərəf üçün. Çünki ana üçün də çox çətindir, tək yaşayırdı. Ancaq ananın halası çox böyük bir ailəsi oldu və digər ailədə tamamlandı. Və bir daha sübut olunur ki, mən ataları vallah istəmirəm. Yaxşı atalara qurban olun. Örnək ata, örnək ata. Cavan və deyə, bu yaşı... da atadır da. Bəli, özü... İnstagrama qoydum. İnsan... 27 ildən sonra ana bala qovuşdular. Şükür qovuşdurana, ya Rəbbim. Mən xüsusi təşəkkürüm var. Mənim xüsusi təşəkkürüm bir insanadır. Yəqin ki, indi bizi seyr eləyənlər baxırlar və o dəqiqə yazmağa başladılar. Nə qədər insan yazır, bax, indi hal-hazırda. Allah sizdən razı olsun, ağlamaqdan öldük. Allah qorusun sizi, zaur, halal olsun. Salam, maşallah, halaldır valla, Allah saxlasın. Və nə qədər insanlar yazırlar, nə qədər insanlar. Baxın, elə indicə qoyduq şəkili, təxminən elə 100-ə yaxın adam, bax, indicə yazdı. 100-ə yaxın insan. Və mən... Mikrofona danış, mikrofona da. Mən sizdən xahiş edirəm 200-dən də. Bu ailənin gələcək taliyi sizin 200-ün mehribançılığından asılıdır. Elə olmasın ki, əstağfurullah, bu qədər əhvalat peşmançılıq olsun. Ana bala kimi. Bax, o kişinin balalarınızı qoruyun. Eşdirsən mənim bacım. Görsənə, necə balalar verir bu xanım. Bax, nə qədər xanım. İnsanlar yazır. Ya, 500 nəfər yazdı indi. Bax, indicə qoymuşuq i̇nsanlar, şəkili. Insanlar. 500 nəfər indicə bax yazdı. Allah saxlasın, nə yaxşı. Zaur 100 yaş, Allah köməyin olsun. Halaldır sizə. Zaur qardaşım, Allah səni və ailəni qorusun. Allah köməyiniz olsun. Allah razı olsun sizdən. Nə qədər ağladım. Gülnarə xanım Sultan qızı da yazdı, eşq olsun Zaur, çox sağ olun, Allah sizdən razı olsun qardaş, sağ ol, Allahım böyüksən, böyüksən, bir də ayırmasın, siz də sağ olun Zaur. Yəni, hal-hazır ki, bax, 2 dəqiqənin içərisində 1200 adam yazdı, 1200 adam. Çox adamlar görüşübdür. Zəvrəm. Hay can. Ağlama, ağlama. Hər kəs var, hər kəs var. Bu sevinç gözyaşlarıdır, mən çox... Yaxşı. Tamam, tamam, artıq ağlama. Nənən var artıq, ağlama. Get nənənin yanına, get, get qucağına ol. Ürəyimdən keçdi ki, o qızımızın da anası tapıla, o xoşbəxtliyi yaşaya. İnşallah. Ən çox həyatda elə böyük ki, bunu bu övladım olanda, bir bu övladım olanda üzr istəyirəm hər bir kəsdən, məndən böyüklərdən də, çünki mən biraz belə şeydə danışmıram. Sanki ata olanda hiss elədim ki, ata hissi nədir? Bu övladım dünyaya gələndə biraz çox çətin oldu bizim üçün. Biz bilmirdik, yəni müəyyən cavan idik, hələ övlad görməmişdik, problemlər yaranırdı.
3 günlük olanda bunu biz xəstəxanaya apardıq. Gəncə xəstəxanasında sanki ağzına o sistem kimi bir şey qoymuşlar. Uşaq sarılıq deyirlər təbii. Elə bildim öldü. Yəni ölməyin hiss elədim. Onda ağlamağı bildim ki, ata nə üçün ağlayır? Ata hissiyatı nə deməkmiş? Yəni bunun ürəyi mənə bəs edər. Onun sevincinə bax, xatırlayamıram sizin, amma şəkil bəs edir elə, görsədir hər şey.